Hazırda Bakı Ağır Cinayetler Məhkəməsində 13 erməni terrorçunun məhkəmə prosesi davam edir. Prosesə, yəni hazırlıq iclasına hakim Faiq Qəniyev sədrlik edir. O cümlədən məhkəmə prosesində həm də ombudsman aparatının nümayəndəsi də iştirak edir. Bu iclasda hal-hazırda yəni davam edən iclasa təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirildi. Xatırladaq ki, 2020-ci il 10 noyabr Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanmış üç tərəfli bəyanatdan sonra ateşkəsin elan olunması və həmin bu təqsirləndirilən şəxslərin Azərbaycan ərazisi, yəni daha doğrusu Xocavənd rayonunun Hadrut qəsəbəsinin şimal-qərb hissəsində meşəlik ərazidə mütəşəkkil dəstək yaratmaqla Azərbaycanın mülki və hərbi şəxslərinə qarşı cinayət əməlləri törətməkdə təqsirli bilinir həmin bu 13 terrorçu və 13 dekabr 2020-ci ildə Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi antiterror əməliyyatı nəticəsində bu 13 nəfər tərki silah edilib və saxlanılıblar. Qeyd edək ki, sadalanan faktlar əsasında təqsirləndirilən həmin bu 13 nəfərə cinayət məcəlləsinin müxtəlif maddələri ilə ittihamlar irəli sürülüb. Həmin maddələrin içərisində terrorçuluq, mütəşəkkil dəstək yaratmaq, qanunla qadağan olunmuş silahlardan, onun komponentlərindən, partlayıcı sursatlardan istifadə etmə, daşıma, saxlama, başqasına vermə, o cümlədən Azərbaycan ərazisinin sərhədlərini keçmə maddəsi ilə ittihamlar irəli sürülüb. Biz Real TV olaraq məhkəmə prosesini izləyirik və ən son məlumatları sizə çatdırmaqda davam edəcəyik.